Salam, hər vaxtınız xeyir. Kamran Mahmudovun təqdimatında Aktual Verilişinin növbəti buraxılışı efirdədir. Aktual Verilişinin bugünkü qonağı Neftçilərin Hüquqlarını Müdafiə Komitəsinin sədri Mirvari Qəhrəmanlıdır. Mirvari xanım, xoş gəlmişsiniz studiyamıza. Salamlayırıq sizi. Əleykümselam. Mirvari xanımla biz Neftçilərin Hüquqları Müdafiə Komitəsinin illik hesabatı barəsində danışacağıq. Mirvari xanım, ötən gün açıqlandı bu hesabat illik və belə deyək, bəlkə də məhsuldar bir ilə təsadüf elədi. Bəlkə də bu məhsuldar sözünü dırnaq işarəsinə almaq lazımdır. Çünki ağırlı, itkili il oldu neftçilər, yəni o sahədə işləyənlər üçün. Nələrə diqqət ayırmışsınız bu hesabatda? Bildiyimə görə iki hesabatda. İki hesabat. Demək olar ki, tək neftçilər üçün yox. Ümumiyyətlə, vətəndaş cəmiyyətin bütün sahələri üçün çox bu 14-15-ci illər ağır illər idi və bu şəraitdə fəaliyyət göstərmək özü təşkilatın, komanda üzvləri üçün böyük qəhrəmanlıq hesab eləyərdim. O komanda çünki məndən ibarətdir, böyük bir 10 nəfərə yaxın bir komandadan ibarətdir. Və çalışdıq ki, həm 14-cü ili biz hesabat açıqlamışdıq, həm də 15-ci ili cəmiyyətə təqdim elədiyimiz, gördüyümüz işlər nədən ibarətdir. Və mən əsas iki hesabata önəm verdim bu ildə ki, 2015-ci ildə biz nələr etdik, Azərbaycan hasilat sənayesində nə ilə məşğul oldu, insan haqlarını necə müdafiə elədi. Ona görə deyirəm ki, bizim ümumiyyətlə təşkilat 4 fəaliyyət istiqaməti var. Onlardan birincisi elə hasilat sənayesində fəaliyyət göstərən insanların hüquqları, fəaliyyət sahələrindən biri də korrupsiya qarşı mübarizədir, neft gəlirlərinin üzərində ictimai nəzarətin təmin olunmasıdır və beynəlxalq kreditlərlə biz işləyirik. Çünki bu Bakı tip Lisi Ceyhan'la fəal iştirakımızdan sorulduq. İllik hesabat, burada görəcəksiniz ki, nəyi əhatə edir? İllik hesabatda nələri göstərmişik? Birinci təşkilatımız işçilərin, insanların hüququnu iki istiqamətdə müdafiə edir. Yəni, onları marifləndirirlər ki, özləri öz hüquqları müdafiə edə bilsin. Yəni ki, işçinin yanında dayanırıq, ona istiqamət veririk, ona qanunu göstərik. İşçi artıq cəsarətləri həm özünü müdafiə edir, həm də əlahiddə üzvlərdə olanda da öz yoldaşlarını. İkinci istiqamətdən biri məhkəmə yolu ilə insanların hüququ müdafiə eləməkdir. Yəni ki, artıq biz görürük ki, bu diyaloqla, işini marifləndirməklə bir alınmır, dua oxumanın donuzlarından çıxmır və məhkəməyə artıq müraciət edirik, həmin adamın haqqını məhkəmədə müdafiə edirik və onu da qeyd edeyim ki, 2015-ci il ərzində 64 bizim məhkəmə prosesimiz olub, onlardan 24-ü uduşdu bu normal hesab edirəm və tam qutarmayıb, yəni o davam edir, hələ məhkəmə prosesləri, sona çatmamış məhkəmə prosesləri var. Və bütün məğlub olduğunuz neçə məhkəmə prosesi var? Məhkəmə məğlub olduğumuz, səhv eləmirəmsə, 4-dür, yoxsa 5-dir. Hə. Yəni, yenə baxanda bu sevindirici haldır, yəni, ən azından. Bu məhkəmələrini qismən təmin olanları var ki, o da uduş hesab eləyə bilərəm, onu əlahiddə göstərmişik. Bu 37 məhkəmə işimiz qismən təmin olunub, təmin olunmayanları demədim, 12 işimiz təmin olunmayıb, 7 məhkəmə işimiz hələ davam edir. Aha. Bax, bu gördüyünüz ki, məhkəmə işlərinin içərisini yalnız işçi hüquqları deyil. Yəni ki, qapımızı açan hər bir adama kömək eləmişik, amma sadalanlar içərisində işçi hüquqları olmasa da bu hasilə sənayesinə, neft gəlirlərinə əlaqədərdir. 15 məhkəmə işimiz bu vaxta kim olub? Oğuz Qəbələ su kəməri ilə hələ də davam edir. Bu məsələ hələ bitməyib? Bitməyib. 4 şəxsə kompensasiyalı verə bilmişik. 7 nəfərin məhkəməsi davam edir. Hələ də bu adamlara kompensasiya veriləcək, kim verməli yiyəsi tapılmır. Boru xətti artıq çürüyüb, Emir Vadi. Çürüyüb. Azərsu deyil, mənlik deyil. Amma sifarişçi Azərsu deyil. Zamanında hələ də 300 milyonun hara xərclədiyini deməyən Azərsu'nun əvvəlki rəhbərliyi o kompensasiyanı da verməyə pul tapmırlar. Bir də ki, bu yadaqdakı torpaq sahəsinə əvəz olmalıdır. Məsəl üçün, Gədəbərlərinin Arıqdam kəndində Beynəlxalq Əməliyyat Şirkətinin təsirinə məruz qalmış 19 nəfərin hələ də onların da iddia ərzələyə təmin olunmayıb. Yəni ki, onlara adekvat torpaq sahəsi yaxud da kompensasiya vermir. Mən bir haşiyə kimi çıxdım ki, yəni bu problem var və davam edir.
Məhkəmə işlərindən də və biz ən çox burada əlahiddə göstərmişik ki, Azərbaycan əmək qanunvericiliyinin hansı maddələri ən çox pozulub və bu şirkətləri də bir-bir demişik. Burada xarici şirkətlər də var. Hətta bu, baxmayaraq ki, BP şirkəti ixtisarlar vaxtı çox diqqətli olub. BP şirkətində də hadisə olmuşdu, işdən çıxarma qeyri-qanuni ixtisar və orada bir işçinin artıq hüququnu bərpa etmişik, iş icraya verilib. Mən soruşmaq istəyirdim, bu belə deyək də, bir müddət Neftçilərin Hüquqları Müdafiə Komitəsi digər vətəndaş cəmiyyəti və yaxud da ki, qeyri-hökumət təşkilatları kimi demək olar ki, fəaliyyətsiz idi, çünki hesabları dondurulmuşdu və fəaliyyət göstərə bilmirdilər və bu bir növdə, belə deyək, sizin təftiş etdiyiniz şirkətlərin, belə deyək, təşkilatların işinə yağ sürtürdü. Yəni, onlar öz bildiyini elirdilər, çünki onları təftiş eləyən yox idi. Yox. Və yenə də cavab verərsiniz. Hı. Yenidən hesabatla çıxmışsınız onların qarşısına, yenidən artıq öz yenidən fəaliyyətdə olduğunuzu demişsiniz, deyirsiniz, göstərirsiniz. Reaksiya necədir buna, Mirvari xanım? 14-cü ildə hesabatımız olub. İnsan hüquqlarının vəziyyəti ilə əlaqədar bizim 14-cü ildə hesabatımız o. Hesabatımızı açıqlamışıq. Çox ağır şəraitdə fəaliyyət göstərmişik. Burada o ofisin icarəsidir, bu adicə internet pulu idi, nə idi. Amma deyim ki, bir gün də olsa fəaliyyətimizi saxlamamışıq. Və mən bundan ötürü ömür boyu... Amma onlar onun üçün çalışırdı. Komanda, əlbəttə ki, komandamıza, hüquqşünasımıza çox təşəkkürümü bildirəm. Yəni ki, ən ağır vaxtda hətta xanım işçilər də ofisi tərk eləməmişdir ki, baxmayaraq ki, hər daim prokuraturan qapını döyəcəyi də gözlənilirdi. Və mən sizə deyim ki, hər dəfə hesabat açıqlanandan sonra, bugünlərin mən bir status yazmışam ki, ictimai nəzarət qiymətləndirmə monitorinqdən ibarətdir. O bərabərdir, hər tərəfli güclü hücuma. Yəni ki, prezident deyib ki, ictimai nəzarət. Aparırsan monitoring və qiymətləndirmə və nəticədə həmin ki, şirkətlərin yaxud da ki, hansısa bir qurumun üzərində ictimai nəzarət mexanizmini formalaşdırmağa çalışırsan, onlardan güclü hücum alırsan. Hətta adicə, məsəl üçün, dövlət əmək müfəttişinə, biz ictimai nəzarət eləmirik. Onları qınayırıq ki, dövlət nəzarətini həyata keçirdə bilmirlər. Onları qınayırıq ki, hazırın naziri olmağa çalışırlar ki, məsəl üçün, birdən-birə keçirəm, sualım verməmsən, indiki ixtisarlarla, işsizliklərlə əlaqədar baxmayaraq ki, 4 ildir biz həyəcan çalıraq ki... Geniş danışacaq bu barədə ixtisarlarla, buyurun. Azadlıq radiosuna da sənlə də müzakirə eləmişik dəfələrlə ki, ixtisarlar gedir, neftin qiyməti aşağı düşməkdən əlavə hasilat aşağı düşüb və çalırdıq. İndi baxıram ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri hər bir şirkətə əlavə saylar verir ki, vakant yerlər verilməlidir. Əgər o şirkətə vakant yerlər verildisə, o qədər işçi niyə çıxardırdılar? İşte, məsəl üçün, bizim hesabatda baxılıq ki, 14-cü il üçün götürür. 14-cü ildə 20 min çıxardıb, 20 min götürür. Bəlkə iş həmsalına görə, iş keyfiyyətinə görə, yəni həmin adamlar bir qədər yaşlaşdığı üçün, artıq həminki keyfiyyətdə iş görə bilmədikləri üçün onları artıq işdən uzaqlaşdırırlar. Bu da ola bilər ki, onların iş siyasətidir. Nə qədər qanunsuz və haqsız olsa belə. Yox, əmək qanunvericiliyinə yazılmayıb ki, təqaüdə çıxan kim işdən çıxarılmalıdır. Yoxdur qanunvericiliyinə, bir mənalı, o büdcə təşkilatlarına aiddir. Dövlət neft şirkətinə amma səhvlərdən biri də ondan ibarət olub ki, hasilatın aşağı düşmək ki, mütəxəssislər uzaqlaşdırılıb işdən. Mütəxəssisləri yaşına görə, təqaüdə görə işdən çıxartmaq olmaz. Mən demirəm ki, tamamilə 70 yaşına çatmış işçi əlahiddə özüldə, yaxud da ki, dəniz körpülərində işdən. Təbii ki, bu insan üçün təhlükəli amildir. Amma o mütəxəssislərin beynindən, biliyindən, bacarının təcrübəsindən istifadə etmək lazımdır. Və onları işdən çıxartmaq olmaz, işdən çıxarılan təqaüdçülərdən də əlavə, onların içərisində müvəqqəti əmək müqaviləsi bağlanıb işdən çıxarılanlar var. Bu, təkcə dövlət neft şirkətinə şamil olunmur, BP və onun tərəfdaşlarında müşahidə olunur müvəqqəti əmək müqavilələrin bağlanması və bu, Azərbaycan Əmək Məcəlləsinin müvafiq 45-4-cü maddələrinin ziddir.
Mən reaksiya barəsində soruşdum, amma biz gəldik ixtisarlar söhbətində dayandıq. Görünür, ixtisarlar sizin daha çox yaralı yerinizdir. Daha çox ola bilsin ki, sizə müraciət edənlərin əksəriyyəti, bəli, ola bilsin ki, bununla bağlıdır. Amma mən əvvəlcə elə reaksiyalara cavabı istəyirəm ki, necə oldu? Həmin dövlət təşkilatları hesabatınızı necə qarşıladı və sizi necə, belə deyək ki, bu hesabat açıqlanandan bəri necə qarşılayırlar? Yəni, bir zəng edib sizə bir təşəkkür və yaxud da ki, irad bildirənlər var mı? Təşəkkür sözsüz ki. Onların qəşəng mesajları olur. Sadəcə olaraq ya Facebook səhifəsində mən bilirəm kimlər oturur, fake profillərindən onlar çox etirazlarını bildirirlər və hesabat açıqlananda da zənglər olur ki, və onlar düşünürlər ki, mən faktlara istinad eləmir. Mən həmişə də demişəm ki, biz qiymətləndirməni aparırıq. Bu, ictimai nəzarətin bir formasıdır. Əgər razı deyirsənsə, siz bizə yaza bilərsiniz məktubu, öz iradlarınızı bildirəsiniz və biz yanaşı olaraq həmin məktubu öz səhifəmizə böyük məmnuniyyətlə qoyarıq. Və bu demokratiyadır, bu çox yaxşıdır. Mən də çox istəyirəm ki, buraxdığımız səhifləri qəbul edim, iradları qəbul edim və bizim təşkilatın inkişafına o xeyirdir. Amma qarşı tərəf başa düşmür ki, həmin hesabat da onun da inkişafına xeyirdir. Onun da... Çünki orada səhvlər göstərilir. Onlar o səhvlərə baxıb özlərini düzəltirlər. Onlarda da o insan hüquqlarına hörmətin əlamətini göstərir. Əgər onlar bu hesabatdan bir özləri üçün dərs götürsələr ki, buraxdıqları səhvlər nədən ibarətdir? Onda yəqin ki, mənə qarşı hücumə keçməzdir. Təəccüblü ondan ibarətdir ki, səhvlərin, deyim ki, bizim hüquqşünas məhkəmədə həmişə udduğu işlərin 80%-i onların tərtib elədiyi sənədlərlə asılıdır. Əgər onlar doğrudan da savadlı, demokratik yanaşsalar, ədalətli yanaşsalar, bizim göstərdiyimiz həmin səhvlərdən özlərinə dərs götürərlər. Mən bu hesabat barəsində bir sual da soruşmaq istəyirəm sizdən, Mirvari xanım. Belə deyək də, bir xeyli silkələndikdən sonra bu hesabat ərsəyə gəlib sizdə, yəni xeyli, türklər demiş, hırpalandınız. Hansısa bütün bunları nəzərə alıb bir qədər yumşaq hesabat deyə bilərikmi buna, yoxsa o birisilərdən daha sərtdir? Yox, olmaz elə şey. Əgər biz hüquq müdafiə təşkilatıyıq, hüquq müdafiə təşkilatının işi ondan ibarət olmalıdır ki, siz burada görsəniz, bizdə müsbət çalarlar da öz əksini tapır. Adətən, sən əgər hesabat tərtib edirsənsə, gördüyü yazmalısan. Öz hörməti və imici və həmin işə götürən yanında yox, çoxluq təşkil edən insanlar ətrafında ədalətliliyi qorumaq üçün ədalətli yazın olmalıdır sənin. Və biz bu yazıda yumşalma yox, biz çox məmnuniyyətlə istəyərdim ki, bu yazıda gələn il yazanda mən burada göstərim ki, çox yaxşı bir hal kimi qeyd eləmək olar ki, 2016-cı ildə, 2015-ci ilə nisbətən daha az səhvlər buraxılıb. Mən bunu görmək istəyirəm, amma biz hesabatda biz həm də yazırıq ki, hansı şirkətlərlə diyaloq qurmaq mümkündür, hansı şirkətlərlə əməkdaşlıq eləmək asandı. Biz onu da göstərim. Məsələn, Boş Şef şirkəti ilə biz çox rahatlığına əməkdaşlıq elə bilir, iradımızı bildiririk. Məsələn, BP şirkəti ilə əməkdaşlıq eləyirik, onlardan sürüşkən cavablar alırıq. Yəni ki, mövzuya uyğun yox, sürüşkən cavab, o bu yaxınlarda... Ümumiləşdirilmiş, ona görə məhkəməyə müraciət eləyəcək. Amma ki, mən demək istəyirəm ki, onlar cavab deyil, amma sürüşkən mətləbə daxil olmayan cavablar verir. Yəni, sorğunuza cavab deyil, tamam başqa mətləblərdən danışmaq. Tamamilə başqa işin... Misal üçün, mən soruşuram ki, dolların devalvasiyasından sonra mən bilmək istəyirəm ki, siz şirkətlərlə... işə götürən şirkətlərlə bağladığınız müqavilə hansı valyutini? Yazır ki, bu komersiya şirkət. Elə bil ki, mən sirrid, elə bil ki, mən BP şirkətin prezidentini soruşam ki, Azərbaycanda nə qazanır? Axı, elə şey var ki, onu komersiya sirrid. Mən görə onun kişinin soruşsam, əlbəttə ki, olmaz. Azərbaycan Dövlət Neft Şirkəti İnsan Resursları Departamenti ilə çox yaxşı əməkdaşlıq. Amma siz bunu başqa vasitələrindən də öyrənə bilərsiniz ən azından. Yəqin ki, bunu etik olmadığı üçün bunu birbaşa onların özündən soruşursunuz. Biz özümüz bilirik. Həmin bu cavabı inşallah tərcümə gələcək BP-nin baş ofisinə. Bundan əlavə iki kollegamız var, həmkarımız var. Londonda yerləşib, onların saytına yerləşdirəcək.
Və BP-nin baş ofisinə sorğu göndəriləcək, mən də çalışacağım ki, onların imici dırnaq arasında yaxşılaşdırılsın. Belə başa düşürəm ki, bu dəfə siz daha çox xarici şirkətləri hədəf almışsınız. Dövlət Neft Şirkətinin... Elə yaxşı Dövlət Neft Şirkətində hədəf almışam ki, nətəri? Hə, necə? Dövlət Neft Şirkətində əmək qanunvericiliyinin pozulma halları qeyd olunub, iqtisadlar, qeyri-qanun iqtisadlar, Azərneft Azər yanacağına əlaqədə, Dövlət Neft Şirkətində müvəqqəti əmək müqavilələrinə görə işçilərin işdən çıxarılması var, təqaüdçilərin işdən çıxarılması var, xarici şirkətlərdən daha çox quruda yerləşən Global Enerjiyə biz toxunmuşuq. Yəni, demək olar ki, onun bilmirəm, o hansı məmur dayanıb ki, o şirkətin dalına o toxunulmazlıq elan olunub. Onlarının həm əmək müfəttişliyinə, həm də ki, Dövlət Neft Şirkətinə yazmışıq. Dövlət Neft Şirkətinin yanğınla əlaqədar, qəzalarla əlaqədar, ölüm hadisələrinə əlaqədar onların adresinə yaxşı xoşa gələn sözlər yazmışıq dırnaq arasında. Yəni bu dırnaq arasında yəqin ki, nəzərdə tutursunuz. Yəqin ki, onlar da bu sizin dediklərinizi cavabsız qoymayacaqlar. Mən normal şəkildə mətbuatda bunlara cavab gözlədiyimi nəzərdə tuturam. Məmnuniyyətlə gözləyirəm ki, mən də arzu edirəm ki, bəlkə mən də insanam, bəlkə biz də nəyəsə səhv buraxmışıq. Bəlkə bizim də düzəldilməli, irad tuturmalı bir işlərimiz var. Zübləh, Peyğəmbərzad deyirəm ki, mən. Ya da ki, biz o dərəcədə hesab eləmirik ki, biz hamadan çox bilirik. Bizim də səhvimiz ola bilər. Mən Dövlət Neft Şirkəti dedikdə günəşli yatağında baş vermiş faciəni də istəyirəm ki, bu barədə də. Hesabatınızda yəqin ki, yer ayırmışsınız, yəqin ki, bir xüsusi bənd var bununla bağlı. Xüsusi hesabat hazırlamışıq biz bundan əlaqədə. Böyük bir, 28 səhifəlik böyük bir hesabat hazırlamışıq. Bu qiymətləndirmədir. Bu da ictimai nəzarətinin bir müəyyən bir mexanizmidir. Qiymətləndirmə, monitoring. Biz çox böyük bir qiymətləndirmə apardıq. Əsasən istinad elədik. Həm intervülərə, ekspert rəylərinə, mətbuatda gedən yazılara, o çəkilişlərə, YouTube-a qoyulara, rəsmilər, rəsmi açıqlamalar hamısına münasibət bildirmişik, araşdırma aparmışıq və mən hiss edirəm ki, bu Dövlət Neft Şirkətinin xoşuna gəlməyib və artıq onunla əlaqədar bir mesajı aldım ki, çox narazıdır, ciddi narazılıq, o olan öz işidir. Yadlarına salsındakı dövlət başçısı deyib ki, ictimai nəzarət mexanizmi gücləndirmə lazımdır. Mən də biz də gücləndiririk. Orada biz əsasən toxunduğumuz hadisələr təxliyyədir, ekoloji hadisələrdir, quyuların sayı ilə əlaqədar müəmmalı, itkin düşənlərin həlak olan sayındakı fərqli mübahisələr, qayığına əlaqədar, orada bir çox bəndlər var ki, biz onları təhlil eləmişik, hətta psixoloqla da rəy götürmüşük orada ki, biz məsəl üçün, narazılıq törədi təxliyi ilə əlaqədə Dövlət Neft Şirkətində. Və bu çox təəccüblüdür ki, bəzən qanunu bunlar araşdıra bilmirlər. Məsəl üçün, Azərbaycan Əmək Məcəlləsinin əlavə, iki nömrəli əlavə var. Orada bənd-bənd yazılıb ki, 10 baldan yuxarı külək olanda kimlər ucu qırağa çıxarılmalıdır. Yəni, qırağa çıxarma işi dayandırmalıdır. Bunların mübahisəsi nədən ibarətdir? Məsəl üçün, mən düşünürəm ki, 18 nəfərin itkin düşüb ölümündə səbəb Xəzər Dəniz Neft Qaz Tikinti Trestinin rəhbərliyi, kompleks qazma işləri tresti, Sokar Keyb və Xəzər İYŞ günahkar. Nəyə görə? Nəyə əsaslandıram? İşi dayandırmalıdırlar. Axı, dərhal dayandırmaq başqa şeydir. Onlar quruda deyil, deyir, qasırğa gəlir. Risklər nəzərə alınmalıdır ki, qasırğa nəticəsində yanğın da ola bilər, uçqun da ola bilər, müxtəlif hadisə də olur. Hər hansı fəlakət baş verə bilər. Ona görə bu adamlar qasırğa gəlincə kənara çıxarılmalıdır. Onlar mübahisə edirlər ki, yox, onlar işi dayandırıb içərdə oturublar. Onlar işi dayandırıb orada içərdə oturmağın riskini, riskdən qaçılmır bunlar. İnsanlar təxliyə olunmalı idilər əvvəldən. Bu bizim baxışımızdır. Bu belə də olmalı idi. İndi onlar narahatdırlar ki, ailə sahibləri gedirlər ki, soğarı günahkar görürlər. O öz işləridir. Amma biz düşünürük ki, bu insanlar təxliyə olunmalı idi. Qalan işçilər yerlərində olmalı ilə qapalıdır. Bax, görürsünüz, orada risklərdən biri alındı, yanğın oldu, böyük qəza oldu. Və bu bənd onların xoşuna gəlmir. Ekoloji ilə əlaqədar. Üç rəy var. Bir bizim rəyimiz, bir Ekologiya Nazirliyinin, biz onlardan məktub göndərmişik. Bir dəfə ki, xarici şirkətin şəkilini çəkilmişik. Düzdür mü? Biz də deyirik ki, belə bir şey ötüşə bilməz. Yəni ki, orada nə isə ekoloji fəsadlar olub. Ekologiya Nazirliyi
deyir ki, bu qeyri-mümkündür. Bizim ekoloq ondan razılaşıb, bu öz fikrimizi yazmış. Psixoloji yardımdan elə qədər. Mən Rus kanallarına çox baxıram. Qəzalar baş verəndə samolyotda, zada, bütün ərazilərdən insanlar yığılır bir otağa, onlarla psixoloq işləyir. Onlara şərait yaradırlar, onlarla çay, kofe ilə bu insanları, itkin düşənlərin, qəza vaxtı itkin düşənlərin yox, orada olan 63 mi? Yenə mən ötən dəfə dedim, şübhə var məndə. Neçə nəfər? 84 nəfər səsləndirmişdi, səhv eləmirəmsə. Siz keçən dəfəki verilişdə onu ayrıca soruşacaqdım sizdə. Mən hələ də. Bir dəqiqləşdirmə və yaxud nəsə oldu mu? Bir bağlaç artıq və dəqiqləşdirmə yox, hələ də ki, siyahıları təzə qoyublar kimlərdir? 29-unda qoyublar. Və biz ilkin bir məlumatda hesabatımızda da yazmışıq ki, məsəl üçün, həmin günü ölən bir şəxsi xilas edənlərin siyahısına yazıblar. Biz hələ də o barədə araşdırma aparırıq, hələ də öz kanallarımızdan soruşuruq, hələ də, qoy hamısı mənə bağışlasın, mən ürəyimdə qalıb araşdırma aparam, aparacağım da. Axıra qədər aparacaq. Axıra kimi də aparacaq, amma ki, genə də qayıram o psixoloji yardıma, ailələrə qarşı bir az arada köbutluq olur. Bax, indi həmin o, hətta xəstəxanadan çıxanlara da psixoloji yardım olma. Bizim cəmiyyətdə bəzən psixoloquna, psixiatrı qaçışıq salırlar. Amma psixoloq bu adamlara lazımdır. Çünki onlar dəhşəti görüb gəliblər. Sakitləşdirmək üçün bir qədər. Qayıqlarla əlaqədar narahatçılığımız, narazılığımız var. İki tərəfdən, şimaldan ikisi asılıb, cənubdan ikisi asılıb. Külək şimaldan gəlib, cənubdan olan qayıqlara miniblər. Birinə 26, birinə 42 yox edər. Niyə o qırılmalıdır? Mən onu asan adamdan soruşdum, mexanikdən, təsadüfən bildim ki, azıb. Deyirəm, o niyə qırılıb ki? Deyir, nə bilim, biz möhkəm bərkitmişdik. Deyirəm, ona nə qədər adam yığılmalıydı, 42. O niyə altdan qırılıb, niyə qırılmalıydı? Və qasırğalı havada insanlar özlərini itiriblər, itiriblər də təxliyədə. Onlar niyə ola yığışıblar? Mən, məsəl üçün, bizim ekspertin biri, özü xarici ekspert idi, xarici adam idi. Onlar dedilər ki, baxmayanaq, sovet vaxtı tikilib, o platformada ki, məişət bloku var, ora həm yanğına davamlı materialdan dikilib, həm də zəlzəliyə, qəzaya dikilib. Üstündə də 30 durulub, vertolyot plaşatqası var, meydançası var. Və insanlar ora yığılsaydı, daha az riskə məruz qalar. O ekspert rəyidi. Məsələn, mən bir sosial şəbəkədə görürəm ki, kimsə əsəbləşim. Təbii, fake profildir də o da. Və künki ekspert mənə dedi ki, xarici ekspert, o dedi ki, tamamilə səhv idi ki, qasırğalı havada insanlar vursun, qayıqdan şübhəm var. Qoy izah eləsinlər ki, bu köhnə qayıq idi, işlənmiş qayıq idi, təzə qayıq idi, niyə bu qırılmalıdır, o məsuliyyətə cəlb olunmalıdır, onu o aldı, istismara verirən hansı zavodsu, mən düşünürəm ki, dövlət neft şirkəti məhkəməyə verməlidir, mütləq, mütləq verməlidir. Bilmirəm, özlər nə qədər dərəcədə haqdırlar, nə qeyri haqdır, bax, bu haqda bizim düşüncələrimiz var. Hələ də 21 nəfərin belə deyək, aqibəti barəsində heç bir məlumat yoxdur. Sözsüz ki, bu vaxta qədər onların sağ qalmasında güman belə yoxdur. Amma ən azı heç olmasa onların meyitləri ailələrinə təhvil verilə bilərdi. Ən azı ailələrin gözləri yoldan yığışa bilərdi, amma hələ ki, çox təəssüf ki, tapılmayıb. Mirvari xanım, siz günəşli yatağında baş verən faciədən sonra həmin o, belə deyək, yataqda olanları araşdırmışsınız, nə ehtiyatsızlıq tədbirləri var və hansı avadanlıqlar var, onları üzə çıxartmışsınız. Bilmirəm, hesabatınızda, bu dəfəki hesabatınızda var ya yox, digər yataqlarda həmin ehtiyatsızlıq tədbirləri və avadanlıqlar nə vəziyyətdədir və bununla bağlı dövlət neft şirkətinə hər hansı bir tövsiyəniz varmı, olubmu? Çox qəşəng sualdır. Təşəkkür edirəm. Biz hətta neçə dəfə məsələni qaldırmışıq ki, əgər hansısa bir dəhşətli bir hadisə olubsa və dövlət komissiyası yaradılıbsa, yaxşı olardı ki, ora mütəxəssis qeydələri dəvət eləyərdilər, vətəndaş cəmiyyət nümayəndələri. Götürüb dövlət neft şirkəti vertolyotla aparıb jurnalistləri gəzdirib orada gəlib. Düzdür mü 10-cu platformada? Bəli, bəli. O jurnalistin gördüyünə nə idi, nə görə bilərdi? Jurnalist ekspert deyil. Ən azından görəcək, yazacaq, amma onun... Ay, sağ ol. Və həmin 10-cu platformaya, şəxsən mən özüm geçsiydim, mən platformalarda olmuşam qabaqlar, sovet vaxtı. Yaxud da ki, bizim təklif elədiyimiz nümayəndə geçsiydi, alternativ orada olan hadisələrə bağlı üst fikrini deyərdi bir. O bir platformalarına əlaqədə. Mən
dostluğumdakilərin ən çoxusu neftçilərdir. Və özüm də o sahəyə bələd, mənim üçün doğmadır, olduqca doğma bir sahə olduğu üçün hələ də məsələn iradlarımı alıram ki, nə oldu? Qırıldılar, cəmaat ikin düşdülər ki, hamısı yerində rahat oturub. Onu dedilər. İkinci, deyirlər ki, əşə, hamısı eynidir, hamısında eyni vəziyyətdir. Bizim məsəl üçün, xaricilər, bizim millət arasında çox böyük təfavut var. O iş yerinin, sağlam rahat iş yerinin yaradılmasından ötürü. Bundan əlaqədə sağlam rahat iş yerinin yaradılması üçün işə götürənlərin məsuliyyəti çox böyükdür. Amma çox təəssüflər ki, bizlər qani oluruq hər şeyə. Axtarmırıq. Məsəl üçün, mən Şimal Dənizində, Statolin Şimal Dənizindəki platformasında olmuşam. Ömür boyu adımdan çıxartmayacaq. 5 ulduzda otel delə bir. Məişət blokunu siz görəsiniz ki, orada nə cür şərait var? Adicə deyim ki, bir nəfərlik otaqlarda və 5 ulduzlu oteldə olduğu kimi bütün dəsmallar hər gün dəyişilir. Orada siz görəsiniz ki, Kaprimontuna məşğul olan quyunun ətrafında nə cür təmizlik var şampunla yığılır. Orada siz görəcəksiniz ki, xüsusi geyimlər nə tərədir. Bizim millət aza qani olan millətdir. Bizim millət qorxusundan özün lazım olan şəraiti tələb eləyə bilmir ki, sabah mən işdən çıxarda bilərlər. Çünki deyirlər, xoşuma gəlmir, çıx get. Bax, o pisdir ki, dövlət neft şirkətinə hər dəfə hesabatlarda da gedir ki, Nazirlər Kabineti bir də ki, Azərbaycan Əmək Məcəlləsinin səhv edirəm 215-ci Azərbaycan Əmək Məcəlləsinin müvafiq maddələri səhv deyə bilərəm. Bir də Nazirlər Kabinetinin qərarı dövlət neft şirkətində də, xarici şirkətlərdə də pozulur. Ötən 19 ölüm hadisəsi olmuşdu. Ondan 16-sı dövlət neft şirkətində olmuşdu. Ondan 7-si Xəzər Dəniz Qaz Tikinti Diresində olmuşdu ki, hansı ki itkin düşənlərin də çoxu Xəzər Dəniz Qaz Tikinti Diresindədir. Xatırlatırıq və cəmiyyətə də bəyan edirik. Məktub da yazana cavab verməyəcəklər. İnformasiya əldə etmək haqqını qanunu pozurlar. Amma siz onların diqqətində çatdırırsınız ki, yəni çatdırırlar, hər il çatdırırlar. Belə deyək ki, filan yataqda filan problemlər var, bu problemləri həll edin, ən azından ehtiyatsızlıq namı insanların həyatını. Hər dəfə çatdırılır, hesabatlarda çatdırılır, məktublarla çatdırılır. Məsəl üçün, yalnız dövlət neft şirkətinə deyil, bu məsəl üçün Bahar Əməliyyat şirkətinə də getmişdi, Qarasu Əməliyyat şirkətinə də getmişdi. Yəni, paralel olaraq həm əmək müfəttişliyinə də gedirik. Əmək müfəttişliyinə məsəl üçün bir məktub verdi, dedilər ki, məhkəməyə müraciət edin. Mən sənə inirəm, orada 30 durmuşam, elə məhkəmə də sənə əvəz eləyirsə əgər. Bax, problem çoxdur. Nəyə görə də əmək müfəttişliyinə adını çəkdim? İdarə və müəssisələrdə Azərbaycan əmək qanun vericiliyinin yerinə yetirilməsinə, dövlət nəzarətinə əmək müfəttişliyi keçirdi. Həmin əmək müfəttişliyi 10-cu platformada olub, ölkənin idarə və müəssisələrində ictimai nəzarəti 309-cu maddə keçirən, həyata keçirən həmkarlar təşkilatıdır. Həmkarlar təşkilatı indi əl-ayağa düşüb onlara pul para verdi. Gənə versin, yaxşı elədi. O cəmaatın öz puldur, özünü qaytarır. Sən vaxtında gedib orada nəyisə bir iradovu tutmuşsan, qorxundan sonra ayağıvı basmışsan, bax, bu məsələ var. Yağın söndürüldü mü, Mirvar xan? Yox. Hələ davam edir. Hələ davam edir. Artıq 1-2 aya yaxınlaşır ki, bu yanğın davam edir. Yəqin ki, bunun itkisi də sözsüz ki, az deyil. Çox olacaq, ən böyük iki insan itkisidir. Hə, bəli, bunun əvəzini heç nə verməyəcək. İnsandan söz düşmüşkən, insan yüklərinin pozulması barəsində də istəyirəm bir qədər danışaq. Bu, belə faciələrdə bəzən insanlar, həmin o işçilər kompensasiyalarını da ala bilmirlər və bununla bağlı hətta sizinlə yanaşı biz jurnalistlər də bəzən müraciət edirlər ki, biz neyiniyək, necə edək, biz də sözsüz ki, sizə yönəldirik ki, siz onlara istiqamətləndirəsiniz. Bu kompensasiya məsələləri eyni zamanda 2013-cü ildən bəri siz xatırlatdınız, biz demək olar ki, hər dəfə bu ixtisarlar məsələsini gündəmə gətiririk, bunlar barəsində danışırıq sizdən. Bunlar da, yəni insanları ya əmək məzuniyyətini göndərmək adı ilə və yaxud da ki, başqa adlarla ixtisara salırlar və həmin insanları bir növ çörəksiz qoyurlar. Bunlarla bağlı istəyirdim ki, bir qədər danışasınız. Bunların qarşısını dur deyən olmayacaqmı və yaxud da ki, necə dur demək olar, saxlatmaq olar? Bax, dur deyənin ikisinin adını çəkdim. Azərbaycan Dövlət Əmək Müfəttişliyi. Bu eləyə bilər. Əhalinin Əmək və Sosial Müdafiəsi Naziri indi hələ fikirləşir ki, bankant yer versin, yeni iş yerləri açmaqdansa. Dur deyən məhkəmələrdir. Dur deyən insanın özüdür. O qədər insan hələk olur. Məhkəmələrdə əgər udursansa da, sonradan bu
bilavasitə məsuliyyət daşıyan insanı məhkəməyə verməyə. Dur deyən odur ki, Azərbaycan Dövlət Neft Şirkəti bu vaxta kimi qəza baş vermiş idarələrin birini də işdən çıxartmayıb. 2014-cü ildə 4 qəza oldu Azərbaycan Dövlət, yalnız Dövlət Neft Şirkətində. Üçü Nərimanov adına neft qaçışanma dərəsində, biri həmin neft daşları Çivanovada. Sonradan isə 501-ci meydançada da baş verdi bu gün. Əgər onları zamanında cəzalandırılsaydı, bu qədər adam ölməzdi. Onları kompensasiya ilə biraz ağır gəlir. Kompensasiya mütləq lazımdır. Ailə qalıb. Amma ailə başçısının əvəzini verə biləcəksən sən. Axı, ailə başçısı getdi. Dövlət Neft Şirkəti, baxın, haradasa böyük bir itki olanda böyük səslənmələr gedir. Orada çox böyük iradlar nəzərdə tutur. Amma ölçü götürülməyib, 2 aydır. 2 ayda həmin adamlar işləyir. Neft daşlarında 4-də saat 12-də baş verən hadisə var ha. O, elə bir cinayət hadisəsidir ki, onu elə qaldırmayıblar. 2 aydır prokurator işləyir. 2 aydır komissiya işləyir. Ölkə başının sərəncamı ilə. Baxıram ki, bizim yeni müsavat qəzisində 1-2-3 gün əvvəl mənim verdiyim ki, hələ də bu insanlara xəstəlik vərqəsi düzgün ödənilmir, hələ də bu insana kompensasiya verir. Axır ki, Dövlət Neft Şirkəti dönənlərim öz saytına qoyub bizim mətbuat konferansından sonra ki, onlar əmkarlar təşkilatı ailəyə pul verib və başqaları da pul verib. Pul verib. Amma bu dəqiqə onların qarşısında durur ki, bu müxtəlif öhdəliklər götürür. Mən təşəkkür edirəm ki, təkliflərim namusu nəzərə alıb. Yazmışam ki, onların hansı ki, mənzil almışdılar ki, o kooperativi ödəsinlər. Yazmışdım ki, ailə üzvlərindən birini keçir. Yadınızdadırsa yazmışdım. Bəli. Və çox sağ olsunlar ki, bizim verilişdən səslənməmişdiniz. Ay, sağ ol. Bu çox müsbət aldı ki, Dövlət Neft Şirkəti onu etməyə başladı. Sevindirici haldır. O sevindirici haldır. Amma yenə də cəzasızlıq sindromu cinayətin inkişafıdır. Heç kim cəzalandırılmayıb, belə anladığım qədərilə. Təşəkkürümü bildirəm, Mirvar xanım. Studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün qonağımız Neftçilərin Hüquqları Müdafiə Komitəsinin sədri Mirvari Qəhrəmanlı idi. Biz neftçilərin, daha doğrusu Neftçilərin Hüquqları Müdafiə Komitəsinin hazırladığı illik hesabat barəsində danışırdıq. Aktual verişi işini yekunlaşdırır. Yenidən görüşmək ümidi ilə. Salamat qalın.